Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Yeni bir sərfəli mənzilimiz çıxıb satışa. Xırdalanda mərkəzdə, Park Xırdalan layihəsində 2 otaqlı, tam əşyalı mənzilimiz çıxıb satışa. Təqdimata başladıq mənzilimizin. Studiya tipli qonaq otağından hər bir əşya qiymətə daxildir. Gözlə görünən hər bir əşya qiymətə daxildir. 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 51 kvadrat metrdir. Döşəməsi parketdir. Binanın içində sürətli lifti, giriş hissəmizdir. Girişdə belə dolabımız yığılıb. Burada yerləşir geniş ölçüdə ümumi sanitar qovşağımız. Binanın içində sürətli lifti, yeraltı qarajı və çox geniş həyətyanı sahəsi mövcuddur. Burada yerləşir yataq otağımız. Daxilində yataq dəsti, yataq otağından da eyvana çıxışı var. İstilik sistemi kombidir. Eyvanımız kupçası əldə, alqı-satqı günü bu mənzilin açarı təhvil veriləcək. Alıb rahatlıqla da 450 manata icarəyə verə bilərsiniz. Kimə maraq olsa bu mənzil günün istənilən vaxtı mənzillə daha yaxından tanış ola bilər. Start qiymət 106 min manat təyin olunub. Bu günü bu qədər, sağ olun.